Müğənni Aslan Hüseynovun ağır qəzada vəfat etməsi hər kəsi kədərləndirdi. Bir az xəbər verir ki, aparıcı Sərxan Kərəmoğlu Aslanla son görüntülərini yayıb. O paylaşımın Aslan səninlə sonuncu görüşümüz. Aklıma gəlməzdi ki, axırıncı görüşümüz olacaq. Nə yazın? 3 gün öncə sənə dedim, axı anan 76 yaşında ölüb. Allaha üsyan etmə. Allahın işinə qarışmaq olmaz. Aslan bax indi nə oldu? Övladların qaldı yetim. Məkanın cənnət olsun dost sözlərini yazıb.